Salam, hər vaxtınız xeyir, gözəl Azərbaycan xalqı. Mən Maqsud Mahmudov bu günləri deməli, YouTube portal saytında bir iki dənə xırda bu Qarabağ döyüşləri ilə bağlı bir iki dənə videolara rast gəldim. Doğrudan da məni əzizt elədi. Sağ olsun bizim ordumuz, şanlı ordumuz, sağ olsun orada bu iki gün vuruşan bütün balalarımız, qardaşlarımız. Doğrudan da qadına hörmət bizlərdə dədə-babadan yox, ulu əcdadımızdan qalıb. Görürəm ki, bu Cəbrayıl torpağını alanda bizim balalarımız bir dənə xalaşqa, Armiyanka xalaşqasını orada tutdular. Armiyanka xalaşqası üzümü tuturan buradan Paşiyana, hə, dığa. Bir şey ki, sənin vətəndaşların, gör sən necə mundarsan ki, Yerevana gedməkdənsə, cumunlar Azərbaycana, deyirlər, qurban olaram Azərbaycan torpağına. Bizim paxlavamızı, bizim qutağımızı, bizim çayımızı içirlər, deyirlər, yox, elə... Atamız da süssüz, anamız da süssüz. Vallah mən o qadın, o kök qadın var, o Cəbrayıldə Ermənistana gedməyənlər. Vallah ona baxandan sonra belə fikirləşirəm ki, arvadın səhv eləmirəmsə Paşiyandı, nədir, arvadın ayağında aralı bir yerdə snayperlə dəs keçirdi. O bizim şanlı ordumuzun hələ ürəkli balalarını, hələ qardaşlarını görəndən sonra vallah bu insaba keçib hər tərəfi gəlib bizim orduya qulluq eləyəcək ki, qurban olaram Azərbaycan əskərinə, hər tərəfi qulluq eləyəcək ya Paşiyan. Şərəfsiz köpək oldu. Baxıram ki, əskərin plen düşəndə təslim olub da, indi bacarmır da, onun başı içində öyle Azərbaycan əskərləri ilə vuruşma, onun bir yeri içində öyle. Plen düşəndə ikinci söz olur ki, pox yiyir Paşiyan, qələt eləyir Paşiyan. Mən nə bilim, əcdadı ilə pox yiyir, mənim 18 yaşım var. Pox yemişəm, gəlmişəm Azərbaycan torpağına. Vallahi bu insava oğlum var, o bir dənəyə. Sənin qulağından tutub gətirəcək, sənin İlham Əliyev yanına ki, ay İlham Əliyev, atam da bir pox yiyib də qələt elədi, başını daşdan daşa döydü. Qoy gəlib keçsin qılıncının altına, elə Yerevan da süzündü, doğrudan da İrəvan bizim olub da. Baxarsan Paşiyana uğraş, bax bunu yadında saxla, çox demirəm ha. Bir iki aya sənin oğlun babara qulağından tutar, ay keçir bu Eysan da öyrə, səni tutub gətirəcək Azərbaycana, öz oğlun. Necə sənin o qadın, vətəndaşın, deyir qurban olaram Azərbaycan torpağına ya, qurban olam Azərbaycan paxlavasına, dolmasına, Azərbaycan dolmasına, qutabına ya. Arvadın gəlib bizim əskərlərə qulluq eləyəcək, oğlun da sənin qulağından tutub pox yemişliyi kimi gətirəcək, sənə zdavat eləyəcək İlham Əliyevə. Yenə deyirəm, bizim bu balalar var, ləzzət edir hər gün bir dənə şah xəbərlərlə görürsən ki, doğrudan da Azərbaycan torpağını bu uğraşdıraların ayağının altından alıb öz torpağımızı özümüzə verirlər, ha. Halal olsun onlara. Qalanlara Allah ömür versin, sağ salamat qayıtsınlar Azərbaycan torpaqlarının, öz anılarının, öz atalarının, öz bacılarının, dayılarının, nişanlılarının, yoldaşlarının yanına. Valla əlimi götürüb yalvarıram, sağ salamat qayıtsınlar. Şəhid olanların da yatdığı torpaqlar nurla da olsun. Allah onlara qəni-qəni rəhmət eləsin. Allah onların analarına, qoy anaları sevinsinlər ki, onun oğlanları, onun balaları, həyat yoldaşlarımı, qardaşlarımı 30-lə yaxın Azərbaycan xalqının gözü qalmışdı gözümüz ki, haçan bu uğraşlardan torpağımızı alacaq, orada bizim babalarımız, əmlərimiz, analarımız, dayılarımızın məzalları qalıb. Gedib Qarabağlılar, gedib orada öz qohum ərəbəsini ziyarət edəcəklər. Bizim Azərbaycan cəmaati içi suyundan tutmuş, taxtasından tutmuş, mən nə bilim, şüşasından tutmuş, gedib Şuşada Qarabağ şişəsinə qulaq asacaqlar. Sağ olsun o əskərlərimiz, sağ olsun o balalarımız. Və sonda İlham Əliyev. Deyəcəm də, necə ki, əlvi vurdun, dedin, Paşiyan uğraş, səni Azərbaycanın zəbd elədiyi o torpaqlardan iti qovan kimi qovacaq, ha. Səndən xahiş eyləm. Axıra kimdə gedginəm, yolun ortasında bizim cəmaatın gözünü yolda qoyma. Axıra kimi gedginəm, o bizim 30-lə yaxın, bu erməni dığaların, bu erməni uğraşların, zorla, zor gücünə aldığı torpaqlarımızı qaytar özümüzə. Qaytar o, bəli, bu 30-lə ərzində Qarabağ həsrəti ilə qalanlar var,
Hansı ki dünyası, dünyalarını dəyişdilər, heç görmədilər. Onlara xətir, onların yatdığı torpaqlara xətir. Qoy heç olmasa onların məzarlarından bir oz torpağı götürüb onların qohuma ərəbəsi, onların balalarımı, onların hər yaxını aparıb Qarabağa töksünlər ki, Qarabağı doğrudan da İlham Əliyev tək bu uğraş nazirlər siz tək vuruşdu, getdi aldı. Onda yenə mən sənə bir daha deyirəm ki, sənə halaldır. Amma yenə deyirəm, bəzi deyirlər ki, bəlkə Maksud Mahmudov İlham Əliyevə yaltaqlanır, qətiyyən yox, müharibə dövrüdür. Müharibə dövrü zamanı İlhamdan inci olanlar da, İlhamdan küsü olanlar da, İlhamdan qəlbi sınanlar da bu Qarabağ uğrunda müharibədə hamı bir nəfər kimi ordumuza dəstək olmalıdır. Ordunun da başında əgər qabağında sərkərdəsi İlham Əliyevdirsə, deməli, biz İlham Əliyevə dəstək deyirik, biz Qarabağımızı almağa dəstək, biz ordumuza dəstək, sərkərdəni də sərkərdə kimi tanımalıyıq. Uman küsənliyimizi Qarabağımızı alandan sonra eləyərik. Öpürəm sizi Azərbaycan xalqı. Trollar, mən səmimi qəlbdən tanıyıram. Kaş indi Qarabağda mən vuruşaydım, kaş mən özüm şəhid olaydım. Heç Azərbaycan balalarımın yanı gəlib görüşmüyüm. Mənim burnumun ucu elə dağılır da, yanıram ki, kaş indi mən Qarabağda olaydım. Yazır sizə, orada oturmuşam. Mən Avropada, Avropada oturandan Allah canını sağ eləsin, mən xətirlərinə dəymirəm. Mən Ukraynadayım. Bir dənə düşünlər ki, Maksud Mahmudov saxta iddiamı sən üstündən götürdü. Mən o iki balam var, mən onların da yanına gedmək istəmirəm. Promoy mən Qarabağa vuruşmaq istəyirəm. Nə olsun mən Bakılıya? Azərbaycanın hər bir santimetr torpağı mənim ana vətənimdir. Öpürəm sizi Azərbaycan xalqı. Sağ olun.